Hayırlı olsun dayı oğul. Hayırlı olsun. Allah cemaatimize kömek olsun ki bu oyunlar burada işleyin. Cemiyetimiz inşaat edin. Kendimiz için Allah göstereyim dedi. Sağ olsun hamı. Kimin zahmeti var? Sağ olsun, var olsun. Herkese inşallah gelecek nesil olsun ki kendimiz gözler, yaşanır. Ben de hamıya Allah kuvvet versin diyorum. Allah kendimizin hayırını versin. Her şey kendimizin abadlığı, güzelliği üçündür. Öz istirahatimiz üçündür. Bir de buradan Samal kardeş de burada çok eziyet çekip yoldadır. Allah onun yolunu da uğur eylesin. Allah onu fesadan baladan korusun. Burada olsaydı, özü burada olmasa da yüreği buradadır. Allah onu korusun. Allah bütün cemiyetimizi korusun. Allah elə oraya bereket versin inşallah. Sürücü kardeşlerim, bir təsiratları. Sağ olun. Bu çok güzel idi. Təşəbbüsü çok əla. Bəyəndim. Yani ki, halaldır sizə ki, belə bir yani, təşkilat qurumsuz. Yani ki, bu kəndin gözəlliyidir. Gələcək nəsil için. Çok güzel. Sağ olun. Bütün kəndimizi salamlayıram. Xeyirli işte gelmişti bize kömək edirik. Əmək keçən hamıya teşekkür edirik. Çok yaşay təşəbbüsü. Kendimizi ağaçlandırırıq. Belə. Kendimizi daha güzel görmək için hamımızın katılmağını təklif edirəm ki, hamı gəlsin, katılsın, kömək olsun ki, kendimiz daha güzel, daha qəşəng olsun. Çok mübarək, çok güzel. Allah xeyir versin, xeyirli açılsın. Burada nəvə nəticələrimiz burada oynasın, kölgəsində otursun, qocalarımız burada dincəlsin. Allah sen de canını salamat versin. Ömrüne bereket versin. Sağ olay oğul, sağ olay bacı oğul. Gözellikti, yaraşıktı. Kendin özüne de yaraşıktı. Yine bu kentle tanınacak ki bağlı bağlı, ne deyim? Bağlı bahçalı kentli. İnşallah. Mübarek olsun. Allah hayrimizi versin. Amin. Sağ ol. Allah hayır versin. Sağ olun, çok sağ olun. Allah cemiyetin de canını sağ olasın. Bu təşkil edənlər əla tədbirə bizə qoşulmuşuq. Yaxşı olar inşallah. Allah qüvvət versin. Ruslan kişi, sənin bura gəlməmə söyləsən təbrik edirəm. Sən cansarla bu işlərin qurulmasında sizin böyük, bu heyət üzvlərin çox böyük əziyyətləri var. Allah sizin canınızı salamat versin ki, bu işləri təşkil etdik. Biz də buna sevinirik. Çox sağ olun. Varlıq həmsə yaxşı olasınız ki, belə yaxşı işlərdə də iştirak edirsiniz. Sağ olun, sağ olun, sağ olun. Kərbəla, yorulmayasın. Allah canını salamat versin. Allah rəhmət eləsin, bu qrupu yaradırsın. Vallahi belə. Allah hamıdan razı olsun. Vay da yorulmayasın. Allah səni gözəl ata rəhmət eləsin, yaxşı səni bu dünyaya gətirir. Belə işlər. Sağ olun, Kərbəla. Belə işlər böyük işlərdir. Allah cəmaatımızdan razı olsun, elimizdən razı olsun. Amin. Çox sağ olun. Amin. Xeyirli olsun, xeyirli olsun. İnşallah hamısı güyərər. Yaxşı yaxşılıq əmələ gələr. Allah canınızı sağ olasın. Laf əmra. Xeyirli olsun ondan sonra. Allah bu sələfkərlərə uzun ömür, can sağlığı versin. İyanə eləyənlərin Allah kisibinə bərəkət versin. Amin. Sağ olsun, Allah elə kuvvet versin. Xeyirli uğurlu olsun inşallah bu günümüz. Allah bərəkətli eləsin bu günümüzü. Fəxrimizdir, kəndimiz üçün fəxridir bu. Çox sağ olun, var olun. Salamlayıram bütün cəmiyyət üzvlərini. Xeyirli uğurlu günlər arzulayıram. Allah bu cəmiyyətə, cəmiyyətimizdə olan bütün çətinliklərimizə Allah ruhlarına bərəkət versin. Allah canlarını sağ eləsin. Allah bu işdə bütün əziyyəti, zəhməti olanların zəhmətini itirməsin. Allah heyət üzvlərimizə can sağlığı versin. Onlara çox böyük səbr arzulayıram. Hamısı gecə gündür əziyyətlərin, zəhmətlərin əsirgəmirlər. Allah hamısına razı olsun. Allah kəndimizə bərəkət versin. İnşallah kəndimiz üçün ilkin bu
Zəfər bayramı üçün, Zəfər bayramı münasibəti ilə ilkin olaraq 200 dənə xan çınarı gətirmişik. Demək olar ki, yarıya qədər əkilə-əkilə gəlir. 200 dənə xan çınarı əlavə olaraq tut ağacları var. İnşallah Allah qoysa, ardı da olacaq kəndimiz üçün. Kəndimiz üçün. Bundan ne güzel. Bütün kendimin yiğitler hamısı burada, cavanları buradadır. Yaşısından tutmuş küçüğüne kadar. Ben birinci defa böyle bir şeye teşekkür görürüm ben. Böyle bir iş görürüm ben. Ama kendimiz gittikçe güzelleşir. Sağ olsun cemiyet üzüleri. İndi Şakir müəllimlər zəng eləmişdi. Şabas ki, sen orada olmağın məsləhətdir. Benim oldum olmamağım lazım değil. Kendi əhlamı başa düşənlərdəndir. Bax, mən özüm şəxsən laf etkəni götürmüşəm, əlimdə gəlmişəm. Bir dənə zəngə, mənə ehtiyac yoxdur zəng eləmək. Təşəkkür edirəm, Allah xeyrimizi versin. Allah bütün cəmiyyət üzvlərimizin canını sağ eləsin. Belə oğulların canını Allah sağ eləsin. Bunu gözəl analar dünyaya gətirib, atalar dünyaya gətirib. Qalanlara can sağlığı, ölənlərə rəhmət diləyirəm. Sağ ol Ruslan müəllim, siz də sağ olun. Əziyyət çəkirsiniz, görürəm ki siz gözəl bir insansınız. Sağ olun, minnətdaram, təşəkkür edirəm. Sağ ol.